İtini evimden yıkıştır. Neden danışırsan bilmiyorum. Sen yaxşı bilirsen ki, ben kimden danışıram? Sizin ailenizdeki her problemin sebepkarı ben değilim. Her problemin altından sen çıkırsan. Ben korkulu düşman olabilirim ama... Benim korktuğum ailemdi, uşaqlarımdı. Uşaqlarımın ellerinin senin kimi adamın kanına batmağını istemeyip hiç kime demeden bura gelmişim. Evvelce Serdar adam zehirleyip işimize mani oldu. Yusuf'u gastrola yola salıp uşağını uğurlattırdın. Sonra psixologla elbir olup Nazim'i öldürmek istedin. Görende ki alınmadı, evime tulavı saldın. Sana vaxt veririm. En güclü hekimleri yığıb Nazim'i sağalt. Ne inirsen hele Nazim özüne gelsin. Yoxsa bu dəfə mən işə mane olacağım. Qadın canınla məni şantaj edirsən. Qadın olmağıma baxma. Mən Nazimin yoldaşıyam. Səndən qorxmuram. Eğer Nazim sağ olmasa, alemi dağıtacağım. Bu defa seninle sözle yok, vekille danışacağım. Vekiller senin bütün işlerini araştıracak. Sen imkanlı adamsan. Eğer iki dostun varsa, beş düşmenin var. Mahkemede o beş nefer bizim tarafımızda olacak. Senin kurduğun bütün eğri oyunlar üze çıkacak. Kaçmağa yolun kalmayacak. Odur ki, yaxşı-yaxşı fikirləş. Gör hayatın necə değişir. Sen tanıyorsan o asistenti. Bir defa da görmem. Bu adam benim pisliğimi istiyor. Bu adam benim buradan çıkmağımı istemir. Tanımadık adamdan onun ne işi var? Belki de tanıyır ama sen bilmiyorsun. Belkilere cevap tapan onu da danışarsın. Ata. Göt asistenti araştır, sonra mənə haq verəcəksən. İndi bizim dərdimiz asistent olsun, yoxsa sənin buradan çıxmağın? Mənim çıxmağım o asistentə bağlıdır. Vəkillə danışmışam. Bir də belə səhlənkarlıqlar olmayacaq. Şart.
Yani senden evvel ben tamam başka cürüydüm. Fikirlerim, hadiselere bakışım tamam ayrıydı. Ama seni sevenden sonra değiştim. Fikirlerim değişti, bakışlarım değişti. Sana göre təhsilimi kurban verdim. Sana göre hayatımı değiştim. Peşman oldun? İndiye kimi peşman olmadım. Ama indi senden çıkıp geçsem bilirim ki peşman olacağım. Bak, ben ailenin tek uşağıyım. Onsuz da senden çıkıp gitmeyle anamın atamın arzusunu yüreğinde koyacağım. Ama en azından kimle gittiğimi bilsinler. Ondan sonra sana söz veririm. Herkesle ilaqemi keseceğim, nömrəmi değişeceğim. İkimizin dünyasında ancak ikimiz olacağız. Sence bilseler buna razı olacaklar? Razı olmamakları için hiçbir sebep yoktu. Kız dalı sürücünü sevir yani. Buna necə razı olsunlar? Ben üzerime düşeni eləyəcəm. Seni onlara tanıtacağım. Seni sevdiğimi, seni seçtiğimi onlara diyeceğim. Ondan sonra daha rahat adım atabileceğim. Bence senden çok şey istemiyorum. İşlerini göndereceksen. Sizi böyle koyup gidebilmem Esmer hala. Deyirəm git, deməli git. Mən özüm yemeği pişireceğim. Sən hazırlar. Ləngimə. Birden halınız pisləşsə? Ay kız, başımı atıb yatacağım. Gördüm ki halım pisdi, sən gelip sənə çağırarım. Ne deyirsiniz gedim ha? Deyirəm ki, hələ sən gecikirsən. Əsmər xala çok sağ olun. Söz verirəm, eve gelen kimi bütün işleri görəcəm. Sizi özüm baxacağım, yemeği de pişireceğim. Söz verirəm. Sən biraz da burada qalsan, o işlerin hamısını indi görəsi olacaqsan. Çok sağ olun. Ne vaxtsa sizi belə görəcəyim hiç ağlıma gəlməzdi. Ağlımıza gəlməyən başımıza gəlir. Başımıza həmişə belə gözəl şeylər gəlsin. Amin inşallah. Görürsünüz də arada sevgi, diqqət, hörmət olanda hər şey başqa cür olur. Düzdür, qızlar biraz səbirsiz olur ama qaynanaya qaynana gözü ilə deyil. Sevdiyi insanın anası kimi baxanda hər şey qaydasında olur. Düz deyirəm. Gəlinlər elə bilir ki, qaynana qorxulu bir şeydir. Ama biz de insanıq, anayıq. Ama qaynana da öz gəlinə yad və düşmən kimi baxmalı deyil. Sevdiyi insanın sevgilisi kimi baxmalıdır. Ümid edirəm, bu belə davam eləyəcək, ha? Hey, ay baba. Kızımın xəbəri olmadı. Ama səhərə kimi gəlinin başım üstündə oturdu. Mən bunu necə yetirə bilərəm? Heç vaxt. Nə oldu? Hələ çox gözləyəcəm səni. Başa düşmədim. İndi özür istəməliyəm. Hə, elə bu dəqiqə. Xeyir ola. Elman qardaş gələr, mən onunla məsələni danışıb həll eləyərəm. Ay qız, bir dəqiqə. Sən kimsən axı? Özünü nə hesab eləyirsən, hə? Mən bu evin gəliniyəm. Sənin eltinəm. Pərvizin də həyat yoldaşı. Pərvizin həyat yoldaşı? Mənə bax. Mən ağzıma gələni danışmıram,
Elmanın dediklerini deyirəm. Elman kardeş gelir, biz onunla danışarıq. De, Elman da geldi. İndi sözünü ona deyin. Alo. Ne olacak? Senin sözünden çıkanlar var. Kim? Kimdi benim sözümden çıkan? Nailə Hanım'dan üzür gözləyirik. O ise bize başka sözler deyir. Ne deyirsin? Elman kardeş, ben de sizin ele gelmeyinizi gözlüyordum. Elman kardeş, yadınızda size geçen defa sizinle danışanda, ben sizin hatırınıza göre dedim ki, hamımız birlikte olanda ben bu mevzuya toxunarım. Evvela onu qeyd edeyim ki, mənə qarşı çox büyük hörmətsizlik eləyib Müşkan. Mənim icazəm olmadan mənim övladımı götürüb çıxıb küçəyə. Mən çox narahat oldum. Mənə xəbərdar eləmək lazım idi. Dedim ki, bunu mütləq sizinlə birlikdə müzakirə eləyərik. Amma sizə olan hörmətimə görə, necə olmasa da evimizin böyüyü sizsiz Elman qardaş, mən sizin xətrinizə görə sizdən üzr istəyirəm. Razı kaldım. Sen o ifritəni gördün? Gördün necə məndən minnətlə üzr istədi? Sakitləşmiş, gün bəsdir. Böyütmədən. Əsas odur ki, üzr istədi. Üzrünü istədi də, dayı, sakitləş. Həkim ürəyə sana heç nə demir. Nazim əmin elə görəndə çox pis oluram. Elə bilirəm... Elə şey yoxdur. Nazim sağalacaq. Biz də onu istəyirik. İstəmək azdır. İnanmaq lazımdır mənim kimi. Nazim sağalacaq, bizə məsləhətlər verəcək. Hələ yeri gəlmişkən, danlayacaq da. Ana, yaxşı sağam. Nazim sağalanda, lap yaxşı olacaq. İndi isə sizə deyirəm, Nazimi nəzarətsiz qoymayın. Onun yanından bir addım da kənara atmayın. Yeri gələndə növbəyə dayanın. Amma getməyin heç yerə. Onun yanında olun. Nəsə bilirsiniz, demək istəyirsiniz, nəsə təzə xəbər var? Bildiyim odur ki, Nazimin qurduğu istihkamı mən qurmalıyam. Ama... Səni birinci dəfə belə görürəm. Hadisələr insanı güclü olmağı vadar eləyir. Biz ailəmizi necə lazımdır qoruyacaq? Oğlum, dediyimi eləyin. Nazimi nəzarətsiz qoymayın. Mayadan xəbər yoxdur. Anar hələ də onunla Nailə fikirləşir. O qız beynindən necə işləyibsə, inanmıram Anar fikrindən dönə. Başa düşmədim. Bizim dərdimiz Maya dərdidir, yoxsa Nazim dərdi? Yaxşı,
Siz gidin Nazim'in yanına, ben birazdan gelirim. Hekim, sizden bir xahişim var. Buyurun işte. Nazim'in vəziyyətini bilirsiniz. Çok xahiş edirəm. Onun zəhərləməyi barədə mənim uşaqlarıma heç nə deməyin. Atam dedi, məni görmək istəmirsən. Sən görmək istəyirdin. Yəqin mənim üçün darıxmamısan da. Yox, darıxmışam sənin üçün. Sənin üçün darıxmışam, evimiz üçün darıxmışam. Amma bacım, məsələ bu deyil. Nə olub Kəmran? Nəsə sıxıntın var? Mən buradan çıxmaya bilərəm. Vəkil tutub atamı sənin üçün, vəkil hər şeyi araşdırır. Nə lazımdırsa hamısını sübut eləyəcək. Sübut eləyəcək amma Röya mənə mane olacaq. Kamran, Röyanın bura nə dəxli var axı? Sənin işi və vəkil baxır. Vəkil nasıl sentirəyə o ondan sonra bütün sənədləri, bütün sübutları məhv edə bilər. Onun üçün deyirəm. Bir dəqiqə, sən. Vəkilin asistenti Röya. Vəkilin adı nədir ki? Turan Hüseyin. Nə? Sübütlara itirənin Röyanın doğum biləndən sonra bildim ki, səndə bir şey yoxdur. Bacı, qurban ona denən ki, məndən əlcəksin. Mənim burada qalmağım heç nəyə dəyişməyəcək. Ağlan başına yıxsın. Başka yolum yoktu.
O hansı yolda da? Hayat yolu. Tıkacı olmayan hayat yolu. Bazen hayat yolunda öyle tıkacı düşürüyor ki. Kırmızı da gözlüyürük. Sarı da tərpənmək istəyəndə yaşıl yanmır ki, yanmır. İndi sənə sarı ışıqda dayanmaq uzun görünə bilər. Amma bax gələcək heç qırmızı ışığa da düşməyəcəksən. Sən ayrılmasan da. Nə qədər deyim, Nadir? Hə, ayrılmışam. Yoxdur Dariyə. Deyə sən sözünü sevgilinə demişsən. Deyəndən sonra fikirləşdim ki, bəlkə də tələsdin. Yox canım. Ya onu, ya da ayrılığı seçməliydin axı. İkisinə də hazır deyiləm. Canım, gec-tez bu onsuz da olacaqdı. Sən sadəcə olaraq vaxtı biraz irəli çəkdin, vəssalam. Nalibə ki, sən mənə kömək eləyəsən. Evdəkilərə deyəndə yanımda olasan. Rəyəm, bağışda, özüm bilirsən ki, necə istəyərdim, amma eləyə bilmərəm. Ananla bilirsən, münasibətlərimiz hansı yerdədir. Əksinə, biraz da problem olacaq. Bilirsən, kim ağlıma gəldi? Bəlkə sevincə deyəsən. O da çox şad olacaq sənə görə. Məncə ona denəm. Amma əvvəlcə gerək kim olduğunu deyəm ona. Hə. Qızlar, əgər mənə görə sustusa, mən çıxa bilərəm. Yox canım, əksinə sən gəl, mən çıxıram. Gəl, gəl. Nə olub sənə? Sevdiyim oğlan elçi gəlmək istəyir mənə. Ah, Reyhan, nə yaxşı. Deməli, onun sənə qarşı niyyəti ciddidir. Yaxşı, onda heç olmasa sən indi bizə onun kimliyini denəm. Gələcək kürəkənimizi tanıyaq, hə? Deyəcəm. Bağışda dünən üstünə qışqırdım. Sən bağışda ki, mən sənin işinə qarışdım. Turan, mən indi özümü ipdən asılmış kimi hiss edirəm. Qardaşım mənim işdən çıxmağımı istəyir, gücün onu yola gətirmişəm. Sənin mənə olan etibarın itib. Elə bir buradan çıxmağım üçün bütün səbəblər dalbadal düzülüb. Yox, söhbət ehtibar məsələsində deyilim. Mən sənin yaxşı insan olduğuna inanırım. Birinci dəfə sənə işdən çıxartmaq istəyəndə Rəfiqən Dilarə gəldi, mənə dedi ki, Röyə hələ təzə əyəq asan uşaq kimidir. Əgər sən onu işdən çıxartsan, o uşağın əlini, ayağını bağlamış olarsan. Onun ümidlərini öldürmüş olarsan. Mən heç vaxt sənin ümidlərini öldürmək istəməzdim. Mən bu işi bacarmadım. Yox. Günah səndə deyil, günah məndədir. Mən səni o işdən uzaq tutmalıydım. O işi sənə verməməliydim.
Bağışla, mən sənin etibarını itirdim. Yox, aslında sən öz fikirlərini müdafiə eləməyə mənim xoşuma gəldi. Bilirsən, Röya, biz hələ çox belə işlərlə qarşılaşacağıq. Biz hisslərimizi işə qata bilmərik. Biz kimin pis, kimin yaxşı olduğunu araşdırmırıq. Biz ədaləti araşdırırıq. Sənin üçün o insan pis insan ola bilər. Amma bu o demək deyil ki, o cinayətkardır ya yox. Əsas odur ki, birinci davamız işə gəl oldu. Yəqin ki, indi bir-birimizi başa düşdü, hə? Xəbər eləyərdiniz, stol açardım da. Könülü görmürəm. Evdə deyil. Əsmər, demək ki, universitetdədir. Ora getdiyi yerdə onun qışdağını qıraram. Maqazinə göndərmişəm. Mən məhlə tərəfdən gəldim. Onu mağazada görmədim axı. Özüm qəsdən uzağa göndərmişəm ki, gələndə Ərdoğu gəlsin, çox yorulsun. Hələ gələndən sonra da yemək pişirəcək. Vəzifəni yaddan çıxartmamısan ki? Yox, yox. Hər gün təkrarlayıram. Gözün könlünün üstündə olsun. Çalış başı ilə qarışsın ki, kitabın heç bir səhifəsini də açmağa vaxtı olmasın. Onun nəyə ki kitabın üzünə? İyinə həsrət qoymuşam. Üstündən ancaq kartof soğan iyi gəlir. Kartof soğandan başqa heç nə görmür. Belə davam elə. Biz tikən çay içərdiniz də. Çox sağ ol. Mənim vəzimə birini də sən içərsən. Neynədin tapşırıq həll eləyə bildin? Hə. Amma onları hələ bir yerdə tuta bilməmişəm. Mən də bugün evdən çıxanda Reyhanı izlədim. Evdən çıxdı, sağa döndü. Aha, nəsə gördünüz? Bir kafeyə getdi, oturdu, yanına bir nəfər yaxınlaşdı. Yəqin mən olmamışam həmən gün. Gizdin gedi. Yox, sən aparmışdın. Yəqin ofisant imiş yaxınlaşan. Başqa şey olacağına inanmıram. Mən də sənə inanmıram, Emin. Deyirəm, bəlkə Reyhanın sevgilisi elə bizim gözümüzün qabağındadır, hə? İnanmıram. Emin, mən də sənə inanmıram. Necə? Reyhanın sirli sevgilisi sənsən. Sadəcə mənə maraqlıdır, sən niyə bizə yalan danışırsan, hə? Yəni, özümü niyə gizlədirsən? Ya mən sənin düşmanınam, ya mən gedib Elmana çatdıracağım. Yox. Siz düşmən deyilsiniz, düz deyirsiniz. Mən sadəcə utandım, çəkindim istədim. Amma ən azından ona sevgini etiraf elədin. Yəni, sübut eləyə bilirsən, yəni elçivi göndərəcəksən. Amma fikirləş ki, Reyhan Elmanın bircə gözünün ağ-qarasıdır, bircə qızıdır. O sevgi ilə böyüyüb. Bilirəm. Mən səni qorxutmaq istəmirəm, ağ. Qətiyyən. Sədəcə, həmişə, indi necə onu istəyirsən, həmişə də bu sevgini göstər. Göstər ki, o da çətinlikdən bezməsin, yorulmasın. Yaxşı? Reyhan heç vəziyyə çəkmədi. İnşallah.
İnşallah eminim. Şükür geldin çıxdın Ayfala. Esmer hala çok sağ olun. Bugün sizin sayenizde bütün derslerime girebildim. Özümü çok yaxşı hissediyorum. Laf yaxşı. Bundan sonra boş dersin olduğu gitme. Evde otur hazırlaş. Girebilmediğim derslerin siyahısını da götürmüşüm. Evde hazırlaşacağım. Ramiz'den de danışmışam. Gelip birazdan beni götürecek. Bugünü qeyd edəcək. Belki de evde sıfır açım. Hamımız bir yerde qeyd edəcək. Esmer hala, biz plan qurmuşuq. Hem de siz yorulmayın. Olar? Onda el evi yanında hardasa oturun. Yaxşı, tez gidip tez de gəlin. Yaxşı, gedim hazırlaşım. Yaxşı. Şükür, şükür geldi, çıxdı. Alo. Salam Elman müəllim. Hə, evdədir. Yemək hazırlayır. Yox, yox. Heç ara getməyib. Ay qız, yavaş ol da. Korsan, görmüsün oraya qoymuşam. Bir dəqiqə. Nə deyirsən, ha? Mənə cavab qaytarsan, həyasız bir həyasız. Diyan, gəl sən payı verəcəm. Sən saçın yolmasan, mən atamın qızı deyiləm. Sən bir Diyan. Qudurmusan, mənə cavab qaytarırsan. Neyir ki bu? Səsin batıraz. Nə deyirsən? Mənə bax görüm. Sən gözlərimi çıxarıb tökərəm oğucumun içində ya. Buna bax bir, həyasız. Bir yoksa gönlünü incitmeye meşgeliyir. Sesini batır o, sesini batır! Ailen sumkası da yapıyor. Onun da. Demek ki sumkasına kızılatıp sonra damın içinde çıkaracaksın. Ben öyle ucuz variantlar eləmirəm. O kremi niye kliye katırsan? İndi bu kremi 200'de yüzüne çeker. Bilər ki, Müjgana minnet eləmək nə deyən şeydi. Nazimin yanında kim qaldı? Nadir bu gece orada kalacak. Anar. Her yeri aktarmışım, yoktu. İlk görüştüğümüz yere de gittim. Geyip köhneyi kaldığı evde tapmışam, ses sorak salmışam, hiç ne yok. Telefonu da söndürüyor. Kaçıb yani. Gönül,
Kızım ne yakışı buradasın? Ramzi gözlerim ama gelsin çıkacağız. Aa, laf yakışı, laf yakışı. Arda olsa gelir indi. Geldim. Çok böyle sevinecek görünürsünüz. Neyse haber var deyin ben de sevinim de. He Elman Məlim. Könülün üniversitede bıraktığı dersleri yavaş yavaş düzeldirik. He bugün derse gitmiştim. Ela kıymetler almışam. Sevindim. Rayon izleyebildiğin hara gelip gelir. İşe gelip gelir. Artık içeri gitmir. İş yerine de gittim. Aha ne öğrendin? Sevgilisi var orada görüşürler. He? İşlediği yerde vekil Turan Sahib'le sevgilidir.